Paytaxtın Nizami rayonu Babək prospektində sakinlər yataqxanada olan şəraitdən narazıdırlar. Sakinlər bir neçə ildir ki, çətin vəziyyətdə yaşamağa məcburdurlar. Bəs yataqxananın aqibəti necə olacaq? Daha ətraflı növbəti sujetdə. Yataqxananın divar hissəsində çatlar və tavan hissəsində isə çökmə baş verib. Bu barədə danışan sakinlər deyir ki, problem bununla da bitmir. Üstəlik binanın zirzəmisinə də çirkab suları dolub. Bu səbəbdən yay aylarında həşəratların əlindən həyatda oturmaq mümkün olmur. Nəmişlikdən görürsünüz, ağac çıxıb evimin içinə girir. Damda hələ iki dənə ağac çıxıb. Panellər tökülür yerə. Pilləkənlərimiz pis gündə. Su başı binanın altı dolu çirkab sulardır. Həşərat yuvası, böcək yuvası. Ya bu binanı söksünlər, bizi köçürsünlər. Ya da bir əncam çəksinlər. Yataqxanaya cavabdeh olan 121 saylı mənzil kommunal istismar sahəsinin mühəndisi Cümşid Babayev deyir ki, yataqxanadakı vəziyyətdən xəbərləri var. Onun sözlərinə görə bina qəzalı vəziyyətdə olmasa da əsaslı təmirə ehtiyacı var. Bir neçə il bundan qabaq sakinlər tərəfindən miksə binanın ümumi istifadə yerlərində yaranmış vəziyyətlə əlaqədar müraciətlər daxil olunmuş. Tərəfimizdən həmin binaya baxış keçirilmiş və əlaqədar qurumlara müraciətlər olunmuşdu. Binada əsaslı bərpa işlərinin, təmir bərpa işlərinin aparılması qərara alınmışdı. Lakin bina sakinləri buna qəti etiraz etmişlər və binadan köçürülmələrini xahiş etmişlər. Cümşid Babayev əlavə etdi ki, binanın zirzəmisindən yığılan suların təmizlənməsi ilə bağlı aidiyyatı qurumlara müraciət olunacaq və bu problem tez bir zamanda aradan qaldırılacaq. Elşad Bayramoğlu, Sənan Kərimli, Rüstəm Rüstəmov, ATV Xəbər.